AXCP'nin bəyanatında deyilir, AXCP 7 fevral 2024-cü ilə təyin edilən seçkiləri boykot edir və xalqımızı bu saxta seçkiləri boykot etməyə çağırır. Əlbəttə, xalqımızı seçkiləri boykot etməyə çağırır nə deməkdir? Siz xalqın seçkinin uğurlu boykotunun necə təsəvvür edirsiniz, necə görürsünüz? Hamı evdə qalmalı, heç kəs seçkiyə getməməlidir mi? Sizcə pasiv boykot əvəzinə aktiv boykot səmərə verməzdimi? Aktiv boykota məsələn fəal maarifləndirmə, etiraz aksiyaları, saxtalaşdırmanı ifşa edən tədbirlər səfərbərlik daxildir. Aktiv boykot əvəzinə pasiv boykot İlham Əliyevin də istədiyi deyilmi? Narazılar qapı bağlı evlərində, o da rahat. Seçkini saxtalaşdırır və tac qoyma mərasimi keçirir. Sizin buna münasibətiniz? Bəli, həqiqətən də Xalq Cəbhəsinin qurultayında biz demək olar ki, yeşilliklə, yalnız iki nəfər əleyhinə olmaqla 7 fevrala təyin edilmiş bu növbədən kənar qəfil seçkiləri boykot etməklə bağlı qərar vermişik. Boykotu biz necə təsəvvür edirik? Biz boykotu ölkədə tam rəqabətsiz mühitin qeyd olunması kimi təsəvvür edirik. Yəni, həm ölkə əhalisi, həm dünya ictimaiyyəti görməlidir ki, Azərbaycanda artıq hər hansı rəqabət mühiti yoxdur. İlham Əliyev bu seçkilərdə heç kimlə yarışmır. Yalnız özünün özünə təyin etdiyi və seçkilər arası dövrdə onu təbliğ edən şəxslərlə bir seçki tamaşası qurub və bu ölkədə hər hansı fundamental hüquqlardan, azad rəqabətdən söhbət getmir. İkincisi, onsuz da son illərdə müxalifətin seçkiləri boykot etməsindən sonra Azərbaycanda vətəndaşlar çox az miqdarda insan, çox az sayda insan gəlir seçkilərə. Bizim hesablamalara görə son seçkilərin, belə deyək də, 2020-ci il parlament seçkiləri, ondan əvvəl 2018-ci il prezident seçkiləri, ondan əvvəl 2015-ci ilin parlament seçkiləri, yəni biz müxalifət boykota başladıqdan sonra keçirilmiş bu üç seçkilərin heç birində 10%-dən artıq seçici iştirak eləmir. Biz hesab edirik ki, bu dəfə də lap az adam gəlməlidir seçkilərə və hesablayırıq ki, az adam gələcək seçkilərə. Gələn adamları yalnız inzibati yolla gətirəcəklər. Ola bilsin ki, dövlət idarələri, büdcə təşkilatları vasitəsilə yenidən ən müxtəlif üsullarla insanları təşviq eləyib, zorla, siyahi ilə seçkiyə gətirəcəklər. Amma ölkədə seçkinin olmadığını hamı görəcək. Həm ölkə əhalisi görəcək, hətta bu saxta seçkiyə cəlb olunmuş seçki komissiyasının üzvləri, həmin o kuratorlar, hansılar ki, dövlət idarələrindən təyin olunurlar, onbaşı, yüzbaşı kimi adamları gətirməyə, onlar da, hətta o dırnaqarası seçkiyə gətirilən insanlar da şahid olacaq ki, heç bir seçki filan yox idi. Biz hamımız getdik, üzərimizə düşən rolu yerinə yetirdik. Bu bir seçki tamaşası idi. Biz istəmədik ki, bu tamaşada rol alaq və bu tamaşada rol alıb rəqabət görüntüsü yaratmaqla İlham Əliyevin legitimliyinə az da olsa töhfə verək. Əlbəttə ki, o istəyərdi ki, rəqabət görüntüsü olsun. Rəqabətin özü olmayacaq. Ona bu imkan vermir. Amma rəqabətin görüntüsü olsun, onu qəbul etməyən, onu gerçəkdən də və bəzən sərt tənqid eləyən müxalifət liderlər də qatılsın bu seçkiyə və onlar demək bu seçkidə rəqabətin görüntüsünü yaratsınlar. Biz boykotu belə təsəvvür edirik. Qaldı sizin fikrinizə ki, aktiv boykot daha yaxşı olardı, nəinki pasiv boykot. Mən sizə açıq cavab verəcəm ki, əgər ölkədə aktiv boykot üçün imkanlar olsaydı, biz bəlkə elə seçkidə iştirak variantında nəzərdən keçirərdik. Biz seçkidə iştirak etmək üçün çox maksimalist tələblər irəli sürmürük. Yəni bizim tələbimiz o deyil ki, İlham Əliyev tam demokratiyanı burada bizim üçün bərqərar eləyəcək və biz də ondan sonra seçkiyə gedəcəyik. Zaten o halda onu İlham Əliyev eləyən olsa, deməli elə Azərbaycana demokratiyanı özü gətirmiş olar. O bunu etməyəcək. Bizim tələbimiz o deyil. Biz deyirik ki, heç olmasa biz axı hamımız görmüşük Azərbaycanda o yarım demokratiya dövrünü. Yəni 1998-ci il seçkilərində, 2003-cü il seçkilərində, 2005-ci il seçkilərində olan heç olmasa yarım demokratiya olsun ki, orada rəqabət olsun. Səslərin sayılmasını onsuz da saxtalaşdıracaqlar. Amma heç olmasa rəqabət mühiti olsun. Məsələn, biz
2005-ci ilin parlament seçkilərində 40 rayonda böyük mitinglər eləmişdik. Bakının mərkəzində çoxsaylı mitinglər etmişdik. 3-4 saada qədər televiziyalarda reklamla deməli çıxışlar həyata keçirmişdik. Heç olmasa bax bu minimal imkanlar olsun. Sonra onsuz da axırda onlar seçkini saxtalaşdırdılar. O zamanki müxalifətin azadlıq bloku 52 seçki dairəsində qalib gəlsə də yalnız 8 dairədə bizim qələbəmizi tanıdılar və biz ondan imtina elədik. Söhbət bu deyil. Təbii ki, o seçkidə demokratik deyildi. Amma heç olmasa yarışın müəyyən əlamətləri var idi. Bizim xalqla görüşmə imkanlarımız var idi. İndi o imkanların hamısı aradan qalxıb və xüsusilə də bu axırıncı seçkilər ərəfəsində açığım ölkədə hətta İlham Əliyevin hakimiyyətdə olduğu bu 20 ildə də ən repressiv mühit indidir. Bizi izləyicilər izləyirlər, onlar şahiddirlər. Azərbaycanda ən sərt şərait indi yaradılıb. Təsadüfi deyil ki, dünyanın media nəhəngləri artıq bu faktı qeyd edirlər ki, sadəcə bu ilin, 2023-cü ilin yazından bəri 2 dəfə artıb siyasi məhbusların sayı. 250 nəfər keçib siyasi məhbusların sayı. Ölkədə tam bir repressiya küləkləri əsir. Bu şəraitdə, bu azad mətbuatın son qalıqlarının da qazındığı, azad jurnalistlərin də həbs olunduğu, hətta Tofiq Yaqublu, Quba Divadoğlu kimi populyar siyasətçilərin də həbs olunduğu mühitdə, məhbusların sayının 250-ni keçdiyi bir mühitdə, hətta 20-30 nəfəri piketlərə də imkan verilməyən bir mühitdə hansı seçki yarışmasından söhbət edə bilər? Ona görə də o aktiv sizin dediyiniz o mübarizə ki var, o mübarizəyə çox təəssüf ki, ölkədə əksər adamlar hazır deyil. Yenə də sizin sualınız mənə imkan verir ki, bu barədə daha ətraflı və açıq danışım. 2019-cu ildə biz iki böyük aksiya keçirdik. 19 yanvar mitingi bizim sonuncu dəfə keçirdiyimiz razılaşdırılmış aksiyadır. Ondan sonra 5 ilə yaxındır. Yanvar ayında 5 il tamam olacaq ki, Azərbaycan hakimiyyəti razılıqla aksiya keçirməyə imkan vermir. Bizim razılıqsız keçirdiyimiz aksiyada hər kəsin gözünün qabağındadır, siz də yaxşı xatırlayırsınız. Sonra pandemiya, ikinci Qarabağ savaşı və ondan sonra da biz yenə də meydanlara çıxmışıq, əziz həmvətənlər. Biz bu müddətin ərzində, son bu 2 ilin ərzində 6 dəfə aksiya keçirmişik. Baxın, biz Saleh Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirmişik, siyasi məhbuslara bütövlükdə azadlıq tələbi ilə aksiya keçirmişik, siyasi partiyalar haqqında qanunun əleyhinə biz aksiya keçirmişik, quru sərhədlərinin açılması ilə bağlı Tofiq bəyin təyin elədiyi aksiyanı keçirmişik, kömək eləmişik ona. Biz ümumiyyətlə seçki islahatı tələbi ilə aksiya keçirmişik. Aksiyalar harada keçirilib bu aksiyalar? Bu aksiyalar keçirilib şəhərin mərkəzində bu ticarət küçəsi Targovu deyilən ərazidə keçirilib. Bakı şəhər icra hakimiyyətinin qarşısında keçirilib. Milli Məclisin qarşısında keçirilib. Nazirlər Kabinetinin qarşısında keçirilib. Ədliyyə Nazirliyinin qarşısında keçirilib. O aksiyalarda bir çoxunda 200 nəfərə qədər cəbhəçi həbs olunub. Amma açıq deyək ki, bu aksiyaların heç birində 20-30 nəfərdən artıq cəbhədən kənar adam iştirak eləməyib. Bu bir faktdır ki, çox təəssüf ki, Azərbaycan cəmiyyətində böyük, narazı çoxluq hələlik həmin o aktiv mübarizəyə qoşulmaq istəmir. Onlar hesab edirlər ki, vəziyyət çox pisdir, amma etiraz eləmək əsasən elə cəbhəçilərin borcudur. Və bununla əlaqədar olaraq mən bir məsələyə diqqəti cəlb eləmək istəyirəm. Hər bir xəstəliyin müalicəsi birinci diaqnozun düzgün qoyulmağından başlayır. Azərbaycan cəmiyyətində beynəlxalq təşkilatların və nüfuzlu media quruluşlarının da dediyi kimi təmərküzləşmiş avtoritar rejim mövcuddur. Deməli, bunu artıq mən demirəm. BBC yazır ki, Azərbaycanda Rusiya, Belarus, Türkmənistan kimi bir avtoritar rejim var. Freedom House deyir ki, siyasi hüquqlar indeksinə görə Azərbaycan, Yəmən və Myanmarla eyni balı topluyor. Belə bir ölkədə biz bilməliyik ki, bizim problemimizin kökü bax bu avtoritar rejimin bütün fundamental hüquqları pozmağındadır. Və belə avtoritar rejimlərlə artıq bir partiya mübarizə apara bilməz. Bu avtoritar rejimlərə qalib gəlməyin yolu ümumxalq hərəkatından keçir. Xalq bütövlükdə prosesə qoşulmalıdır. Azərbaycanda azad mətbuat yoxdur. Azad mətbuat adından çıxış eləyən hələlik onun qalıqları, yəni kimi təqdim oluna bilər, yenə o cümlədən müxalifət üçün də əsas tribuna, xaricdən yayımlanan internet televiziyalarıdır. O da mənim bilmədiyim motivlərlə son vaxtlar
elə təqdimatlar verir ki, sanki bu ölkədə bu konsolidə olunmuş avtoritar rejimi elə müxalifət yaradır. Güya müxalifətin o, yoxsa bu hərəkəti, bu təmərküzləşmiş avtoritar rejimi dəyişə bilər. Xalqa təqribən bu aşılanır ki, əgər müxalifət elə yox, belə hərəkət eləsə bu məsələnin çarəsi var. Və beləliklə insanlar kütləvi şəkildə bu mübarizəyə qoşulmaqdan sanki yayınırlar. Onlar üçün də maraqlıdır da. Onlar üçün də maraqlıdır ki, bir neçə min nəfər hələ də ölkədə rejimin qarşısında ağ bayraq qaldırmamış insanlar var, təslim olmamış insanlar var. Və indi bir çoxlarına elə gəlir ki, həmin bu bir neçə min adam, məsələn, ötən 2 ildə 6 dəfə yox, 16 dəfə çıxıb döyülsəydi, tutulsaydı, güya ölkənin önü açılardı. Elə deyil axı. Bax, bunu bilmək lazımdır ki, eyni adamların eyni işi, eyni kəmiyyətlə təkrar-təkrar eləməsi nəticə verə bilməz. Biz xalqı aldatmalı deyilik. Xalqı açıq deyilməlidir ki, baxın, bax bu meydanda qalmış, işini itirmiş, dəfələrlə həbs olunmuş, polisi tərəfindən döyülmüş, zorakılığa məruz qalmış. Bu bir neçə min insan bəlkə bir şansdır ki, onların ətrafında siz birləşib böyük kütlə yaradasınız. Amma bu bir neçə min adamı bu ayda, gələn ayda, ildə 2 dəfə yox, 12 dəfə eyni aksiyalara göndərmək çıxış yolu deyil. Bu barədə açıq danışılmalıdır. Yoxsa elə təsəvvür olunur ki, ya bizim problemimiz odur ki, iştirak eləsək nə olacaq, eləməsək nə olacaq. Biz iştirak eləmiş işdə, eləməmiş işdə. Avtoritar rejim keçirilən seçkilərlə dəyişdirilmir ki. Ya növbəti olsun, ya növbədən kənar olsun. Belə sərt avtoritar rejim. Seçkilər vasitəsilə dəyişiklik harada olur? Proqramların birində siz də misal göstərirdiniz ki, Paşinyan jurnalist idi, namizəd oldu Ermənistanda. Demək, Zelenski aktyor idi, gəldi, yaxşı uğurlu prezident oldu. Maya Sandu tək adam idi, gəldi, oldu. Siz o ölkələrlə Azərbaycandakı vəziyyət necə müqayisə edə bilirsiniz ümumiyyətlə? O ölkələrin hər birində yarım azad ya da tam azad şərait olub. Zelenskinin iqtidar olduğu Ukraynada ümumiyyətlə azadlıq tam bərqərar olmuşdu. O zamanki prezident Poroshenko 24%-nə seçkilər uduzmağı qəbul elədi. Hələ nisbətən daha qeyri-demokratik olan Ermənistanda parlamentdə 3 fraksiya var idi. 3 fraksiyadan ibarət idi. Koalisyon idi Sarkisyanın hökuməti. Bəli, hətta o Xocalı qatili Sarkisyanın da hökuməti koalisyon idi. Və indi, məsələn, oradan danışılır, müəyyən bu işin təfsilatını bilməyən adamlar da deyir ki, niyə görə bu ölkədə bir Paşinyanın elədiyin tapılmadı? Paşinyan neynəmişdi? İcazəli şəkildə, razılıqla aksiyalar keçirmişdi. Paşinyan mən özümü qoyuram kənara. Tofiq Yaqublunun elədiyinin 3-də 1-in, 5-də 1-in eləmişdi. 4 saat həbsxanada qaldı da Paşinyan. Erməni xalqı toplandı meydana və o meydan açıq idi. Mən onu da demək istəmirəm ki, ancaq səbəb bizdədir ki, burada insanlar toplanmır. Şərait başqadır və bunu açıq, millətlə açıq danışmaq lazımdır. Yəni səbəbi başqa yerdə axtarmaq lazım deyil. Güya ki, biz aktiv eləsək boykotu nə olacaq, passiv eləsək boykotu nə olacaq? Qüvvə bu gün üçün azdır. Bunu açıq demək lazım. Mən bunu deməkdən çəkinmirəm. Çünki bizi 20 ildir İlham Əliyev, 10 ildə ondan əvvəl Heydər Əliyev repressiyaya məruz qoyub. Bir ölkədəki son ən azı 10 ildə 100 nəfərdən aşağı heç vaxtı siyasi məhbus olmuyor. Ölkədə azad media adına heç nə qalmıyor. Baxın, görün, bir neçə ildir ki, Abzas Media istəyirdi ki, Azərbaycanda azad mətbuat yaratsın. Gördünüz necə rəftar elədilər? Burada olan başqa jurnalistlərlə necə rəftar elədilər? Vətəndaş cəmiyyətini hansı vəziyyətə salıblar? Yaxşı, azad mətbuatın və vətəndaş cəmiyyətinin olmadığı şəraitdə, hətta hüquq müdafiə işi ilə bu ölkədə 2-yə 3 adam qalıb məşğul olmağa, qalanları artıq məşğul olmur. Adına hüquq müdafiəçi deyirlər, amma bu işlə məşğul deyirlər və siz bunu yaxşı bilirsiniz. Hətta hüquq müdafiəçiliyi ilə məşğul olmağa bir ölkədə adam qalmayıbsa, belə bir şəraitdə, əlbəttə ki, hər şeyi yalnız burada çox əla, kütləvi, qorxusu, sürküsüz, 10 minləri, 100 minləri səfərbər eləyən bir müxalifət olsun, mən də istəyirəm, hardan olsun? Yəni, bunun üçün xalq bu prosesə qoşulsun. Ona görə də mən çox istəyirəm ki, deməli, bizim imkanımız olsun, bu barədə biz hər zaman xalqın açıq danışaq. Bu ölkədə bu yaranmış indi bu tıxanıqlığın qarşısını yalnız xalqın hamılıqla prosesə qoşulması alacaq. Və nəhayət, indi açığı vəziyyət dəyişib. Biz o yarım azad ölkədə yaşayanda seçkilərin saxtalığını gedib orada protokolları toplamaqla, həmin o 98-ci il seçkisində, 2003-2005-ci il seçkilərində protokolları toplamaqla, qutulara topa bülletinlər atmaqla bir sübut eləyirdi ki, seçki saxtalaşdırılır. Çünki hökumət iddia eləyirdi ki, seçki düz keçirilir.
İndi artıq o mərhələ keçib Azərbaycan üçün. Baxın, bizim heç birimiz Türkmənistandakı seçkiləri monitoring eləmirik. Heç Türkmənistandakı seçkilərdən mən heç rast da gəlməmişəm ki, harasa topa bülleten atırlar. Mən belə şeyə rast gəlməmişəm, bilmirəm, bəlkə siz rast gəlmişsiniz. Amma kim bilmir ki, Türkmənistanda seçkilər qeyri-demokratikdir? Yaxud Rusiyada indi seçki olacaq mart ayının 17-sində. 6 ay öncədən Avropa Parlamenti qərar verib ki, bu şəraitdə Rusiyada keçirilən seçkilər legitim ola bilməz. O qeyri-demokratikdir, qeyri-legitimdir, heç Putin də prezident kimi tanımayacaqlar. 6 ay öncədən. Yəni biz burada bunu deyəndə ki, seçkinin necə keçirildiyi seçki günü müəyyənləşmir. Əgər yarış imkanı yoxdursa, əgər abonentlərin böyük bir hissəsi həbsxanalardadırsa, azad media çöktürülübsə, burada nə seçki? O zaman bir çoxları bizi başa düşmürdü. İndi görürsünüzmü? Avropa Birliyi də bizim dediyimizi deyir. 6 ay öncədən. İndi Azərbaycanla bağlı hələ demirlər bunu. Və İlham Əliyev də onu fürsət bilir ki, hələlik bizimlə bağlı demirlər bunu. Bu sülhdən umacaqları var ki, biz sülhə gedək. Bunu fürsət bilib ona görə tez bazar bu qəfil seçkiləri təyin edib ki, 2025-ci ilə qalmasın. Amma bu mexanizm var axı. Yaxud bu günlərdə Misirdə hərbi çevriliş həyata keçirilmiş o demək keçmiş müdafiə naziri Sisi seçki keçirdi. Üçüncü dəfə seçki keçirdi. İki nəfər də belə heç kimin tanımadığı alternativ təyin edilmişdi. İndi orada müxalifət seçkidə iştirak eləsəydi, eləməsəydi nə dəyişərdi? Baxın, bizim heç birimiz Misir üzrə tədqiqatçı deyilik, bilici deyilik. Amma ümumi təsəvvürümüz var da, o qədər siyasi məhbusun olduğu ölkədə əsas müxalifətin, demək olar ki, de facto fəaliyyətinin qadağan edildiyi, təqribən bizim vəziyyətdədirlər. İndi o beynəlxalq təşkilatların hesabatında bizə qonşu kimi Myanmar göstərilir, Yemen göstərilir, Misirin adı mən rast gəlməmişəm, amma de facto Misirdə də bizim kimi vəziyyətdir. İndi orada müxalifət iştirak eləsə nə olar, eləməsə nə olar? Aktiv boykot eləsə nə olar, pasiv boykot eləsə nə olar? Yəni artıq elə bir situasiya yaranır ki, orada seçkidə iştirak eləmək, eləməmək nəticəyə təsir eləmir və aktiv boykot üçün də imkan olmur. Kim düşünə bilər ki, Tacikistanda, məsələn, seçkiləri boykot eləyən müxalifət aktiv boykot eləsin? Necə eləsin? Bizə yaxın, onlarda da heç bizim qədər deyir, amma bizə yaxın siyasi məhdudları var. Deməli, ona görə də biz bilməliyik ki, mən deməli sizin bu sualınızdan istifadə edib, əslində bizi izləyənlərə fikirlərimi çatdırıram daha çox ki, sizin sualınıza da cavabdır bu, amma həm də onlara bir izahatdır ki, biz hamımız bilməliyik ki, Azərbaycanda elə bir vəziyyət yaranıb ki, özümüzü aldatmayaq gərək. Burada seçkidən söhbət getmir. Biz müxalifət düşərgəsində bir qrup adam özümüzü belə aparırıq ki, burada seçki var. Seçki yoxdur. Bunu çox açıq şəkildə ifadə eləmək lazımdır ki, seçki yoxdur. Yarış yoxdur. Biz sadəcə o saxtakarlığın bir elementi olmaq istəmirik. Və bundan ötürü hansısa video kadr lazım deyil ki, ora kimsə 5 dənə bülleten attı. Heç o bülletenləri sayan yoxdur. Bu saat siz seçki komissiyalarında təcrübəsi olan adamlardan soruşun. O adamlar sizə təsdiq eləyərlər ki, heç o qutudan çıxan artıq əvvəllər çox səy göstərirdilər ki, istədikləri rəqəmi bülletenləri qutuya salıb sonra çıxarsınlar. İndi heç maraqlandırmır onları. O qutudan çıxan bülletenləri qoyurlar bir tərəfə, gedib protokol yazırlar. İstədikləri protokolu yazırlar. O seçki prosesində nəzarət mexanizmi yoxdur. Ona görə də bilmək lazımdır ki, bu seçki prosesində bizim eləyə biləcəyimiz maksimum şey odur ki, bir halda ki, biz bu saxtakarlığın qarşısını ala bilmirik, saxtakarlığın bir parçası olmayaq. Heç olmasa mənəvi cəhətdən biz elə bir hərəkət eləməyək ki, öz gözümüzdən, tərəfdarlarımızın gözündən düşək. Əlbəttə ki, biz də seçkiyə gedib, açıq bunu ifadə edeyim ki, özümüzə münasibəti hökumətin biraz yumşaldardıq. Hamı bilir ki, mənə, Xalq Cəbhəsi Partiyasına, Milli Şuraya çox sərt bir hökumətin münasibəti. Bizim seçkiyə getməyimiz biraz o münasibəti yumşalda bilərdi. Amma biz özümüzə hörməti itirərdik ki, biz bilə bilə ki, nəticə yoxdur. Bilə bilə ki, heç bir yarış imkanı yoxdur. Bilə bilə ki, nəticələr çoxdan müəyyənləşib, nəticəsi bəlli olan prosesdə rol almış olduq. Biz onu eləmədik.